som tråd handlas innan han tar dig hem. Rämnak då var det kvarna dalin. Bismillah rahman rahim. Ulfu allahu ahad allahu samad. Lam yadlum yulad bim yakun nakib kuban nahad. Allahumma sallu ala muhammad. Allah rahmat versin Allah. Cemil rahmat. Biz eyni götürülür. Şehidin kanıyla ilm adamının, alimin mürekkebi eyni götürülür. O insan şehit olmakla Allah yolunda, vətən yolunda qanını qanından keçməklə, canından keçməklə o rütbəni kazanırsa, digər insan öz elmiyle, öz savadıyla insanlığa, insanlara birleşik kardeşler. Sadəcə biz bunu cismani şəkildə düşünməməliyik. Onlar diri, həyatda gəzirlər, gəlirlər, gedirlər, yox. Onlar eyni zamanda ölmürlərik. Onların eyni zamanda əbədi yaşamaları eyni zamanda adlarının yaşamasıdır. Adlarının qalmasıdır. Və onların adları gözəl yerlərə, bəzi məktəblərə mi, küçələrə mi, şəhərlərə mi, bəzi yerlərə verilir və onunla da yaşayırlar. Və onlar unudulmurlar. Ona görə də bu şəkildə yaşayırlar və ahirət dünyasında da Allahın onlara bəxş etdiyi nemətlərlə də onlar yaşayırlar, qardaşlar. Və biz hər birimiz, hər bir müsəlman, hər bir mümin, hər bir insan Allahdan şəhidliyi arzu etməlidir. Və Peyğəmbərimiz buyurur ki, əgər o insan ki, Allahdan şəhid olmağı arzu edir və o insan həqiqətən bunu qəlbindən səmmi şəkildə istəyir, gözəl niyyətlə istəyir, o insan yatağında ölsə belə, yatağında dünyasını dəyişsə belə, o niyyətinə görə Allah Əzə və Cəllə ona o mükafatı bəxş edə bilər. Yəni, bu nə deməkdir? Bu o deməkdir ki, biz hər birimiz vətənimizin, ölkəmizin, xalqımızın, torpağımızın və dinimizin, namusumuzun, qeyrətimizin müdafiəsinə həmişə hazır olmalıq deməkdir bu. Sadəcə mən ölüm cənnətə gedim demək deyil, qardaş. Buna hazırlıq, hazır olmanı sənə göstərir. Hər gün səndə bu niyyət varsa əgər, deməli sən buna hazır olursan. Və eyni zamanda, bu bir məsuliyyətdir, vətən sevgisi. Allahını sevən insan, Rəbbini sevən insan, Peyğəmbərini sevən insan eyni zamanda vətəni də sevməlidir. Və belə bir zəif, onun zəif olduğunu söyləyirlər, alimlər bir hədis var. Hubbul vətən minəl iman. Vətəni sevmək imandan əmələ gəlir. İmandan qaynaqlanır vətəni sevmək. Vətəni sevən insan deməli eyni zamanda imanlı insandır. Və təkcə insan vətənin yolunda, təkcə insan Allah yolunda öldürüləndə şəhid olmur. Eyni zamanda namus söhbətləri də var. Namusunu, qeyrətini qorumaq məsələsi var. Eyni zamanda öz malını, mülkünü, öz nəfsini qorumaq məsələsi də var. Bu məsələlərdə insan şəhid ola bilir. Amma ən böyük şəhidi, qardaşlar, Allah yolunda, din yolunda və eyni zamanda ölkəsi, vətəni, torpağı yolunda şəhid olan insanlardır. Gəlin biz Allahdan arzu edək ki, Allah Əzəbə Cələ onların məqamlarını, onların dərəcələrini yüksək eləsin və sabah qiyamət üçün də bizləri xatırlasınlar və bizlər şəfaətçi olsunlar onlar bizlər üçün və onların qalan övladları var, kimlər ki evliydi, övladları var, ailəsi var. Allah onların övladlarının gələcəyini xoşbaxt eləsin, onlara xeyirli ömürlər versin və ölkəmizə, vətənimizə, xalqımıza belə günləri Allah Əzəbə Cələ göstərməsin, yaşatmasın və vətənimizin, ölkəmizin 20% torpaqları ermənilərin işğalı altındadır. Allah bizə güc-qüvvət versin və bizə damarımıza qeyrət qanı versin ki, biz də gənclərimiz də vətənpərvər ruhunu böyüsünlər və düşünsünlər ki, orada bizim işğal altında, tapdaq altında torpaqlarımız var. Biz necə bu da rahat yaşaya bilərik? Necə bu da biz gecə gündüz salıb oynaya bilərik? Bunu düşünsünlər biraz. Və oranın qaytarılması üçün də Allah bizə yardım eləsin, güc qüvvət versin, qardaşlarım. Amin deyəyin, Allah təala bizlərə o günləri göstərsin ki, biz gələcək bayramlarımızı, gələcək tədbirlərimizi və o torpaqlarda keçirməyə Allah bizə nəsib eləsin. Allah hamıza razı olsun və elhamdülillahi rabbil aləmin, lillahi ta'ala l-fətihə. Elhamdülillahi rabbil aləmin, ar-rahmanir-rahim, maliki yevmiddin. إياك نعبد وإياك نستعين اهدنا الصراط المستقيم صراط الذين أنعمت عليهم غير المغضوب عليهم ولا الضالين آمين بسم الله الرحمن الرحيم قل هو الله أحد الله الصمد
lem yelid ve lem yulet ve lem yekullahu kufuven ehad. Allah rahmet eylesin, Allah sabırlar versin. Allah'ımıza razı olsun. Çok sağ olun. Biz ahı Azerbaycanlıyız. El ele verir, el bir olan. İsar da olsa bir olan. Tek var olsun Azerbaycan. El ele verir, el bir olan. İsar da olsa bir olan. Tek var olsun Azerbaycan. Torpağa çok yiğit vermişik. On binlerle şehit vermişik. Ya vatan uğrunda ölek, ya da ki kişi kimi söz verek, yerde kalmasın tüküler kan. Ya vatan uğrunda ölek, ya da ki kişi kimi söz verek, yerde kalmasın tüküler kan. Rusya'da kardeşlerimiz var. Ner kimi soydaşlarımız var. Bir gün sebirimiz tükener. İnanırım ki hamısı gelen canını verer vatanına kurban. Bir gün sebirimiz tükener. İnanırım ki hamısı gelen canını verer vatanına kurban. Biz hemişe zefer çalmışız. İndiyse gör ne güne kalmışım. Benimler imkan okuyor, bizlere meydan okuyor. Hansı satılığır Ermenistan. Benimler imkan okuyor, bizlere meydan okuyor. Hansı satılığır Ermenistan. Oğlanlarımız var, İgid kahramanlarımız var. Dere kayıdar, dağ kayıdar, bir güne torpağ kayıdar. Olsa seferberliğe ferman. Dere kayıdar, dağ kayıdar, bir güne torpağ kayıdar. Olsa seferberliğe ferman. Bir il çoktu yok az kalıbıdır. Demek olar ki çok az kalıbıdır. Düşmeni oradan yan edip doğulmağına peşman edip kaytararık Karabağ'ı hükman. Düşmeni oradan yan edip doğulmağına peşman edip kaytararık Karabağ'ı hükman. Kerbecel'in serveti vardı. Zengilan'ın tebiyeti vardı. Bulak su, dağ havası. Havası kestenin şafası. Tanrı verip düderde derman. Bulak su, dağ havası. Havası kestenin şafası. Tanrı verip düderde derman. Şuşa yalasına gidip gelerdik. Çıdır düzünde dincelerdik.
keçirəlir çarxmıyor, əsas odur ki darxmıyor. Yenə gələcək o vaxt ki dövran fikirəlir çarxmıyor, əsas odur ki darxmıyor. Yenə gələcək o vaxt ki dövran. Geri qayıdar çəməni geri dağ geri qayıdar. Yenə Füzuli Ağdam olan Laçında toyu bayram olan Şuşada verən məcidlər azal. Yenə Füzuli Ağdam olan Laçında toyu bayram olan Şuşada verən məcidlər azal. Zaman neçə şəhid getdi qurban, sinəsilə siper olan igid əskər bəkən dayan. Big ass sinəsilə siper olan igid əskər Bökəm dayan. Ya azad ol, ya candan keç, ya candan keç. İki yoldan birini seç, birini seç. Azadlığın şərbətin iç, şərbətin iç. İgid əskər, möhkəm dayan, möhkəm dayan. Azadlığın şərbətin iç, şərbətin iç. İgid əskər, möhkəm dayan, möhkəm dayan. Cavab verək qana, İgid əskər möhkəm dayan. Qanla cavab verək qana, İgid əskər möhkəm dayan. Ya azad ol, ya candan keç, ya candan keç. İki yoldan birini seç, birini seç. Azadlığın şərbətin iç, şərbətin iç. İgid əskər, möhkəm dayan, möhkəm dayan. Azadlığın şərbətin iç, şərbətin iç. İgid əskər, möhkəm dayan.